Hə. Bizim, sizin, onların və s. İndi burada dedim ki, üçüncü şəxsdə şəkilçi idi. Biz həm bu i şəkilçisini hansı halda görmüşük? Təsirli halda. Bəli, təsirli halda görmüşük. İndi iki dənə cümlə yazıram. Mən nə biləcəm ki, oradakı i şəkilçisi mənsubiyyətdir, nə bilirəm ki, təsirli haldır. O ən primitiv cümləni yazsam. Deyirəm ki, qələmi qırıldı. Bir də deyirəm ki, qələmi mənə ver. Bu suallar necə düşə bilər? Deyir ki, məsələn, aşağıdakı i şəkilçilərindən biri mənsubiyyət şəkilçisidir. Və yaxud da ki, aşağıdakı i şəkilçilərdən biri, məsələn, təsirli haldır. Necə seçirik? Əgər... Mən deyim. Mən də deyirəm. Demirəm, yaxşı sizdən. Əgər hansısa sözün, belə deyək də, həmin sözün, i şəkilçisi sözün qarşısına onun ifadəsini artıra biliriksə, bu olacaq mənsubiyyət. Mənsubiyyət. Lap onun olmasının öz adı zatın. Deyə bilirəmmi, Zərfənin qələmi qırıldı. Və yaxud deyə bilirəmmi, onun qələmi qırıldı. Əgər sözün qarşısına onun artıra bilirəmsə, demək həmin söz mənsubiyyət şəkilçisi qəbul edir. Amma onun qələmi mənə ver deyə bilərəm? Xeyr. Deyə bilmirəm. Demək burada nədir? Təsirli hal. Təsirli hal. Gəlin başqa nümunə yazaq. Bax, kitabdan bir cümlədir. Evi dağıdılmış, ocağı söndürülmüşdür. Buradakı I, U, Ü sizcə təsirli hal olar, yoxsa mənsubiyyət? Mənsubiyyət. Mənsubiyyət. Çünki onun sözü artıra bilirik. Onun evi, onun ocağı. Bəli. Onun evi dağıdılmış, onun ocağı söndürülmüşdür. Onun sözünü artıra bildim deyə, bu oldu nə? Mənsubiyyət şəkilçili sözlər. Amma desəm ki, məsələn, misi gümüşə çevirmək olmaz. Misi gümüşə çevirmək olmaz. Nəyi nəyə çevirmək olmaz? Bəli. Burada deyə bilərik, onun misi gümüşə çevirmək olmaz. Belə deyə bilərəm? Xeyr, mən. Xeyr. Demək ki, burada misi sözündəki bu i nə şəkilçisi olacaq? Təsirli. Təsirlik. Hər kəs aydın oldu təsirlikdən mənsubiyyət şəkilçisini seçmək. Bəli. Bayaq indi deyək, Aytaç xanım verdiyi sualın cavabını. Bax, bayaq Aytaç xanım deyir ki, belə çıxır da, bir söz mənsubiyyət şəkilçisi qəbul edirsə və bu hansı haldadır? Və məsələn, deyirəm ki, dağ havası. Dağ havası. Və yaxud bayaq yazdığım cümlə, evi dağıdılmışdı. Dağıdılmışdı. İndi ola bilər ki, soruşar ki, sizdən mənsubiyyət şəkilçili qəbul etmiş söz hansı haldadır? Əgər özündən sonra heç bir hal şəkilçisi qəbul etməyibsə, bu söz avtomatik adlıq halda olur, mütləq şəkildə. Adlıq halda. Bax, indi bu dağ havası sözündə dağ hansı halda olacaq? Müəyyən yəlikal. Qeyri-müəyyən. Qeyri-müəyyən yəlikal. Dağın havası deyik də. Qeyri-müəyyən yəlikal. Havası sözü, onun havası deyə bilirəmmi? Dağın havası deyə bilirəmmi? Bəli. Demək, burada havası nə şəkilçisi qəbul edir? Mənsubiyyət. Mənsubiyyət. Əgər mənsubiyyət şəkilçisi qəbul edirsə, hansı haldadır? Adlı haldadır. Adlıq haldadır. Hər birinizə aydın oldu bu məsələ? Necə müəllim? Adlıq haldadır. Adlıq haldadır. Baxın, Afa xanım, əgər bir söz mənsubiyyətə görə dəyişibsə, mən o sözü birbaşa avtomatik adlıq hala atıram. Məsələn, evi dağıdılmışdı deyirəm elə. Buradakı evi sözündəki i mənsubiyyətə görə dəyişib. Demək, bu hansı halda olacaq? Adlıq. Adlıq halda. Xatirə xanım, Sayat xanım, sizə də aydın olur. Bəli, mənim aydındır. Aha. Bəli, aydın. Ola bilər ki, baxın, indi sizə bir dənə nümunə yazacağam. Söz mənsubiyyətə görə dəyişib. Amma yenidən hal şəkilçisi qəbul edib. Məsələn, deyirəm ki, evinə qonaq gəlib. Onun evinə qonaq gəlib deyə bilirəmmi?
Bəli. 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 Bax bu sözü kök və şəkilçi yaradıq. Ev, onun evi. Bu mənsubiyyətdir. Və sonraki AR şəkilçisi Yönlük. yönlük hal. Yəni demək bu hansı sözdə olacaq? Daha doğrusu hansı halda olacaq evinə? Yönlük hal. Yönlük halda. Amma heç bir hal şəkilçisi artırmasaydı, məsələn, evi dağınıqdır, evi təmizdir. Belə olsaydı hansı halda olasıydı? Adlı hal və mənsubiyyət şəkilçisi. Ay sağ olun. Bu qədər. Ola bilər, yenə deyirəm, bir söz mənsubiyyətə görə dəyişə bilər, özündən sonra təsirli halda qəbul edə bilər. Məsələn, deyirəm ki, evini təmiz saxla. Təmiz saxla. Bura qədər onun evi deyə bilirəmmi? Onun evi. Bəli. Mənsubiyyətə görə dəyişdirə bilər. Onun evi. Sonra ni şəkilçisi artıra bilərmi? Evini. Artıq bu hansı halda olacaq? Təsirli Təsirli hal. Təsirli halda olacaq. Yəni bir söz mənsubiyyət şəkilçisi qəbul etsə də müxtəlif hallara keçə bilər. Amma hal şəkilçisi qəbul etməsə avtomatik adlı halda qalar. Və yaxud deyirəm ki, evində səliqə səhman var. Hansı halda olacaq? Yerlik. Yerlik halda olacaq. Bəli. Daha də. Aydın oldu hər birimizə. Bəli. Mən bir söz sevlərəm. Bəli. 2 dənə hal. Məsələn də, tutaq ki, birinci sözdə adlıqdadır, ikinci sözdə yiyəlikdədir, üçüncü sözdə təsirlikdədir. Belə gələ bilər dalbada. Yəni ardı-ardı olamaz, amma adlıqdan digəri ola bilər. Yəni məsələn, bax bayaq dediyimiz evində sözü. Evi sözü onsuz adlıq haldadır. Sonra yerliyə artırırıq, amma biz artıq onu yerlik hal götürürük. 3 dənə hal olmaz, amma adlıqdan digər hal ola bilər. Xeyr, elə bir söz olsun, amma ki, məsələn də hərəsi bir halda olsun. Cümlənin içində deyirsən, bir cümlə içində. Bəli, bir cümlənin içində 5 dənə söz var, tutaq ki, onun biri adlıqda, ikincisi yiyəlikdə, üçüncüsü təsirlikdə. Olar. Nə olur ki, fərq eləmir o. O sözlər hallana bilər, bu normaldır. Elə bilən deyirsiniz ki, bir sözdə 2 hal ola bilərmi və yaxud 3 hal ola bilərmi? Bir sözdə 2 hal ola bilər, amma axırıncı halı götürür. Yəni məsələn, adlıqdan yerlik varsa hansı halı götürəcəm? Yerlik. Və yaxud ki, evində söhbəti kimi. Aydındır nə demək istəyirəm? Aydındır olacaqsa. Siz sağ olun. Bir də Azərbaycan dilində bir sözlər var ki, 5-i alınmadı, 2-si millidir. Bunlar mənsubiyyətə görə fərqli dəyişir. Hansılardır? Mənbə, mənşə, mövqe, mənafe, tali, 1, 2, 3, 4, 5. Bu 5 dənəsi alınmadı. Su, bir də nə? Bu ikisi də millidir. Bax, sizə sual düşə bilər ki, aşağıdakı sözlərdən biri mənsubiyyətə görə fərqli dəyişir. Bax, bu sözlərdir. Necə dəyişir? Burada sözləri mənsubiyyətə görə dəyişdikdə yığ bitişdirici samiti əlavə olunur. Məsələn, mənim, mənbəyim. Məsələn, sənin, taliyin. Aydındır? Bəli, müəllimə. Burada fərqli heç nə yoxdur. Sadəcə mənbə, mənşə, mövqe, mənafe, tali, su, bir də nə? Bu sözlər mənsubiyyətə görə dəyişdikdə yığ bitişdirici samiti əlavə olunur. Mənsubiyyətdən də bu qədərdir. Yəni lazım olan hissəmiz bu qədərdir. Aydın olduğu bu hissəsi də. Bəli, müəllim. İndi sizə çox önəmli, hətta deyim ki, sizə 2 imtahandan bir, nə bilim 3 imtahandan bir imtahan sualını deyəcəm. Mütləq şəkildə bu sizə düşür. Azərbaycan dilində bəzi 2 saitli isimlərdə sait düşmə prosesi var. Bax, belə deyilir. Bəzi 2 saitli, çox xahiş edirəm, ya qeyd eləyək, ya nə bilim, yəni bir yerlərdə, kitablarda da olmalıdır. Bəzi 2 saitli sözlərdə saitin düşməsi. Bəli, mən bu çox düşür. Bəli, bu mütləq şəkildə imtahan sualıdır. Ya düzgün yazılış kimi, ya da nə bilim tələffüz forması kimi düşür. Bax, bəzi sözlər var ki, alınma sözlər. Qəbir, qədir, qəbir, qədir, ətir, sətir,
şəkil,